Salam dostlar, kanalıma hoş geldiniz. Yepyeni bir Call of Duty Mobile videosu ile karşınızdayım. Dostlar, bu günleri çoxdan biriştirdiğim, topladığım yaxşı batı sandığını açacağız. Royal Pass'ın mənə verdiği əlavə üstünlüklərdən biridir. Hal-hazırda görürsünüz 77-ci kademediyim. Və bu deməkdir ki, hardasa 20-yə yaxın vahşi batı sandığı toplamışıq və bunun içərisindən BK-57-ni çıxartmağa çalışacağıq. Başlayaq videomuza. Görək, inşallah ki, şansımız yaver gedər və çıxarda bilərik. Hadi bismillah. 20 dənə. Silahımız görsünüz, çox möhtəşəm görüntüsü var həqiqətən. İnşallah ki, 20 dənədən bir dənəsində heç olmasa bunu çıxarda bilərik. Digərlər də var, yəni sandığın heç nəyi boş olmayacaq, amma mən bunu istəyirəm, həqiqətən. İnşallah ki, videoda çıxarda bilərik. Sandıq açısından mənim şansım heç vaxt yəni yavər getməyib, amma güvənirəm. İnşallah ki, olar. Hadi başlayaq, bu bir. Həh, varımdır. Təşrar. Var. Həh. Davay, davay. Hə, varımdır. Varımdır bunu da. Of, bundan da var. Hamısı almışam skinlər, təşrardır. Aha. Bu da var. Var. Sanki yoxmuş kimi yenidən göstərir. Sprey, nə edirəm axı spreyi? Of. Lazım deyil, istəmirəm. Hadi. Ana, kum havuzu, pis görünmür əslində. Həh, bu yoxum idi, bu gözəl oldu. BK-57 istəyirəm, hadi. Of. Bu da sizin şansınıza. Dəqiqə. Əslində, hamısı çıxacaq, bir dənə o çıxmayacaq, yəni əminəm. 20 dənədən nevjeli birində çıxmayacaq. Bu qədər şanslıq olmaz da. Hədi. Neçəsi qaldı, 6 dənəsi qalıb, son 6 dənə. Aç da, aç, çıx görək. Ya. Varımdır axı, varımdır bu haqqadan, istəmirəm. Hədi. Hə. Son 3 dənə. Açaq. Bismillah deyək, açaq. Heç olmasa 3 dənədən birində çıx da, nə olar? Allahım yarabbim, hə. Sandıq açısından dedim də, çox şanslısın. Bu da axırıncısı. Dostlar, bunu da sizin şanslısı bura. Görək nə olur. Yuh, yəni, yuh. 20 dənədən birində çıxmaz, yəni. Yəni, mən şok da, həqiqətən mən şok. Görüm, neçə silah gəldi. Tipi 27-nin. Yəni, tipi, bu yaxşı da bunu donanaq, bunu götürək. Başqa nəyimiz gəldi? Arktika. Normal görüntü gəldi. Arktikin bu görüntüsü mən daha çox sevirəm. Kum havuzu. No. Yələ, bizdəki bu görüntümüz yaxşıdır. Şanssız oldu bu dəfə. Hədi dostlar, bir dənə Rust Mask xəritəsində hakimiyyət maçını oynayaq. Umarım ki, bunun acısını oradan çıxarıq. Başlayaq. Bir dənə rahatlıq. Davay, buradan gələcəklə 100%. Aha, biri düşdü bomba kimi. Davay. Divar arxası. Tutarma mərmi. Şakır getdi. Drona ataq. Aha, tutub. Öldürək sənə. Gözlə. Dəyiş. Dəyiş, yat. Yatıb ateş açmanın ləzzətidir oradan. Yay. Güzel, göşşey. İnternetim, mühteşem internetim.
Güllerden sonra öldürür. Ay ay ay, bir de internet yetme. El eleme, el eleme. Şey. Tüm pozisyon... Ah, evet öyle patladım ben. Ciddi, vertolyot gönderey, hara gönderey, hara. Z yatağı. Döşen. Aha, 4 gedir. Gözler, hadi. Döşen. Sağ olsun şalar. Aha. Ne yaşıyorsun sen orada? Döşen. AK 117 çok mühteşem silahdır, həqiqətən. Yani isabeti çok yüksəkdir. Köşe, köşe, köşe. Hoppa. Sevirəm də bunu, həqiqətən. Aha, Yosef saldı. Bizimkiymiş. Gizli helikopterimizle məşğul olur. Əla. 58. Qabırçı bir vəziyyət. Köşe, davay, davay, davay. Ne bu silahdır qalaq, yaxşıdır. Geçək dostlar. Aha, bir tane de yok mu? Böyle bağışçıma... Hop hop hop, kaç! Ha, ucu öldürürler. Ey, ey Allah. Gelers buradan. Köşek. Bir. Bu en rahat bir 30 tane... 30 tane şey çıxartmalar. Onunla kimi helikopterimiz de geldi. Götür götür. Onunla kimi... Şey, helikopter de düştü. Aha, alfa gelir. Oooo şey, triple. Sevirəm də triple show. Aha, buradasız. Eləmə, çirimi çaldı şərəksiz. Aha, şey. Dəyiş, dəyiş, dəyiş. Onlardan atırlar. Eləmə, eləmə. Atırlar arası, ay vururlar. Ay, ağzım. Güllü. Ah. Yaxşı olmadı. Daha da ciddi, ciddi. Sen iyiydin Allah'ım. Buraya çöküyorum, ara geçsin. Ha, öldürdüler. İntikam. Oha. Bu silahda nasıl hoşum gelmir daha? Davay, davay, davay. Sen belə lazım. Göşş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 
Aha. Aynen rahat bir... Ay. Başım söhbəti karşılığında Vesu gəlib öldürürlər. Ha, Vital gəlib bizdən. Gözəl. Ha, hoplayıb zıplama. Tamam, o işləri olmur. Aha. Aaa, da kim vurur? Şərəfsiz. Vital boş-boşuna vuran, ne de bir xoğada. Haa, sən de lan da. Fet fet ata ata. O bile. Yaşşay. Gözəl. Super. Cərar da super. Deyərdim ki, sandıqlarını açsın, buradan çıxartdıq. Gözəl nəticə, 34 kill dostlar. Məncə çox möhtəşəm bir nəticə idi. 20 boşa çıxan sandığını əvəzin bu xəritədə çıxa bildik. Çox gözəl oyundu. Videonu bəyəndinizsə, like atıb abunə olmağı unutmayın. İnşallah ki, növbəti videolarımda bir-birindən gözəl PUBG Mobile, Call of Duty Mobile. Əgər istəsəz, Clash of Clans'dan da videolar gələcək. Növbəti videomuz inşallah PUBG haqqında olacaq. Özdə müğayyət olun, takibdə qalın. Bye bye.